bu videoları çekmeye başlayanda bir dostum dedi ki, kardeş gözdə gəl, cibvə qoyun qığı qoy. Dedim, ala bir babat vitfasonum olsaydı, işe götürərdilər məni. Mən üçün gözdəysin, oxumuram, oynamıram. Oxuyub oynayanlar qoxsun. Onlar da maşallah çoxdular. Acılıq olsun, kef olsun, nə edirsən oynayırıq. Əjdərəmi, cancana, nənəm oy. Axır vaxtlar oppalara çıxmışdı. Onu da cənublu qardaşlarımızın mahnısı tozda qoydu. Təzə çıxanda bizdə gülürdülər. İndi az qalıblar, inqilab marşıdır desinlər. Milli etirazdır, gülən vətən xainidir. Ala, olmaz ki, prosta oynayasınız. Nöşbuğa da dərinə gedirsiniz. Toyda içib oynamaq üstündə dava salan adamları oxşayırıq. Mən ölüm. Bəh, bəh, o taylı, bu taylı toy palatkası. Arada sərpaya bir yerə yığışan uşaqları qovlayır. Xanəndə bəybaşı oxşayıb xələt yığır. Bir kasa parça bozbaşımız da olsa, bizə alay heç nə lazım deyil. Neynirik kimi deyirlər. Süzü deyirlər.